azat edildi. Bakın 1991. ilde ve 88. ilden 91. ile kadar keçmiş SSRİ silahlı qüvvələrinin manevri nəticəsində baş vermiş hadisələr 91-18 oktyabrda Azərbaycan Respublikasının konstitusiyası qəbul ediləndən sonra keçmiş SSRİ-nin 366. diviziyası tərəfindən demək ki, hücuma keçən Azərbaycan Respublikasının ərazi bütövlüyünə erməni vandalizmlə birgə Rus ordusu Azərbaycan Respublikasının ərazisinə hücuma keçib 3 il 8 ay müddətində 44 gün müddətində təhrir verdikləri torpağı 3 il 8 ay müddətində 2 Respublikanın ordusu, yəni Rus ordusu, keçmiş SSRİ silahlı qüvvələrinin 366. diviziyası və erməni vandalizmi bandit dəstəsi